Marneuli Bələdiyyəsinin Araflı kəndindən olan bir qrup sakin bugün Meriya binasının qarşısında etiraz aksiyası keçirib. Aksiya iştirakçıları kənddə geniş vüsət alan narkotik maddə alverinə etirazlarını bildiriblər. Sakinlərin sözlərinə görə, son dövrlər kənddə narkotik vasitələrin yayılması artıb və bu xüsusilə gənclər arasında asılılıq hallarının çoxalmasına səbəb olub. Arazilərin içində içi də doludur bütün nəşin. Şeydi qucaldı. Axma tuta hansını deyək? Bu işə baxaq. Qanun varsa da əkini bıraxaq, əlimizin Bu işə mazonuna baxaq. baxın. Bu Əkini işə bıraxaq, bir də nə baxaq. şəkək. Qoy bütün cavanlar da pozulsun. Gələcək cavanlar da hamısı pozulub gedəcəkdir. İndi Belə-belə 13 yaşında uşaqlar hamısı çəkir. Marlı rayonunda Etirazçılar bildiriblər ki, vəziyyət artıq dözülməz hal alıb və aidiyyəti qurumlar məsələyə yetərincə diqqət yetirmirlər. Nəşə satanların əlindən boğaza yığılmışıq. Nəşə satanların əlindən qardaş. İmkan yoxdur. Kəndin, Marnor rayonunun, Qasımlının, Sadaqlının, Hər yerin bütün hər yerin narkomanı cavanları oradadır, hər yerin. bizim Axşam kənddə kəndə cavanlarımızla dalaşırlar. Gedirik, deyirik, deyir ki, siz adını yazın, verin, biz tutacağıq. Nə tər adını yazaq verək? Döyəcəksiniz, biz tutacaqsınız. Düzdürmü? İndi çıxsın, düşsün belə bir aşağı, bir kəlmə sözünü Hara deyək, baxır bu gör hara polis? baxırıq. Hara Kimə dəyək, hara gedək, kimə nə tər eləyək? Narkomaniya əlindən vərəmləmişik, bezmişik. Soğanlıq Hər atmışıq. axşam Arafılın sentrinə çıxmaq olmur. Arafılın ortalığına çıxmaq olmur. Razın razın adamlardır hamısı. 2 dənə saqqal burada buraxıb özünü kim sayır, kim saymır bilmirik. Arafılının neçə nəfərlərdirlər bax hamısı. Hamısını da bilirlər, özləri də bilirlər. Etirazçılar hüquq mühafizə orqanlarını və Marneuli rəhbərliyini dərhal hərəkətə keçməyə çağırır və buna görə də meriyanın qarşısında toplaşıb narkotik alverçilərinə qarşı sərt tədbirlərin görülməsini və kənddə təhlükəsizliyin təmin edilməsini tələb ediblər. Aksiya dinc şəkildə davam edib, etiraza müxalifət nümayəndələri də qoşulub. Meriyanın inzibati xidmət rəhbəri Mamuka Şubitidze əhali qarşısına çıxaraq bir neçə vətəndaşın iştirakı ilə merin kabinetində qapalı görüş keçirilməsini təklif edib. Lakin vətəndaşlar bu təklifi qəbul etməyib, görüşün açıq şəkildə hər kəsin iştirakı ilə keçirilməsini tələb ediblər. Yerimiz o çağırsın şuraların neçə milisiyasına buraya, neçə milisiya sözünü desin. Gələcəyimiz var ha, bizim gələcəyimiz, balaca balaca 18 yaş, 19 yaşlı uşaqlarımız var. Bu nə, bu nə qanunda, onda bizə qarası tatar bu nə işi? Onlar şəhər meri Kənan Ömərov və parlamentin deputatı Zaur Darğallını xalqın qarşısına çıxmağa çağırıblar, lakin heç bir reaksiya verilməyib. Daha sonra vətəndaşlar polis bölməsinə zəng ediblər. Polis bölməsindən məsul şəxslər hadisə yerinə gələrək vətəndaşlardan şikayətlərini yazılı şəkildə bildirmək üçün bölməyə gəlmələrini bildiriblər. Bunun ardından vətəndaşlar meriya binasının qarşısından uzaqlaşaraq polis bölməsinə yönəliblər.